Hər vaxtınız xeyir olsun. Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugünün əsas gündəmi parlamentin buraxılması oldu. Yeni Azərbaycan Partiyasının siyasi şurası Prezident İlham Əliyevə parlamentin buraxılması ilə bağlı müraciət edib. Bununla bağlı Yapın qərargahında bugün mətbuat konfransı keçirildi. YAP sədrinin Mavinə Ələhmədov növbəti parlament seçkilərində müasir vətənpərvər gənclərdən ibarət deputat korpusunun formalaşdırılacağını deyib. Yeni Azərbaycan Partiyasının siyasi şurası Prezident İlham Əliyevə parlamentin buraxılması ilə bağlı bugün müraciət edib. Bununla bağlı Yapın qərargahında mətbuat konfransı keçirilib. Yapın sədr Mavinə Ələhmədov giriş nitqində bildirib ki, bugün Yap əhəmiyyətli qərar verib və bu öz müsbət təsirini verəcək. Siyasi şuranın bütün üzvləri bu məsələdə yekdillik nümayiş etdirdilər. Beləliklə, parlamentin buraxılması üçün prezidentə müraciət olunması ilə bağlı deputatlara tövsiyə verdik. Parlament seçkilərində vətənpərvər gənclərdən ibarət deputat korpusunun formalaşdırılması diqqətimizdədir, deyə bugünkü mətbuat konfransında Ələhmədov bildirib. Bu gün də Yeni Azərbaycan Partiyası və partiyanın siyasi şurası vətəndaş mövqeyinin, milli maraqların, dövlət maraqlarının bütün maraqlardan üstün tutulmasını nümayiş etdirərək Yeni Azərbaycan Partiyasının da geniş şəkildə təmsil olduğu və çoxluğunu təşkil etdiyi qanunverici orqanın yeniləşməsinin zəruriliyini aydın şəkildə ifadə edir və bu zərurətdən irəliyə gələrək parlamentdə Yeni Azərbaycan Partiyasını təmsil edən deputat korpusuna parlamentin buraxılması xahişi ilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət etməsini tövsiyə edir. Diqqətinizə çatdırmaq istəyirəm ki, bugün Azərbaycanda olan, səfərdə olan deputatlar çıxmaqla, deputatların əksəriyyəti, söhbət Yeni Azərbaycan Partiyasının deputat korpusundan gedir, müraciəti imzalayıblar və güman edirəm ki, yaxın zamanlarda həmin müraciət rəsmi şəkildə Azərbaycan Respublikasının Milli Məclisinə daxil olacaq. Hesab edirəm ki, Milli Məclisin rəhbərliyi parlamentin çoxluğunun iradəsinə hörmət nümayiş etdirərək bu məsələni parlamentin yaxın zamanlarda keçirilməsi planlaşdırılan plenar iclasında müzakirəyə çıxaracaqdır. Növbəti parlament seçkilərində gənclərdən, layiqli gənclərdən, müasir dünya görüşünə sahib olan gənclərdən, vətənpərvər gənclərdən ibarət olan deputat korpusunun da formalaşması bizim diqqət mərkəzimizdə olacaq. Növbəti parlament seçkilərinin 2020-ci ilin aprelində olacağı gözlənilir. Mətbuatda 2020-ci il parlament seçkilərində iştirak etməyən hazır ki, millət vəkillərinin ilkin siyasi təqdim olunub. Siyahıda maraqlı adlar var. Görünür, YAP yeni parlamenti doğrudan da gənclərdən formalaşdırmaq istəyir. Artıq 2020-ci ilin aprel ayında keçirilməsi nəzərdə tutulan parlament seçkilərində iştirak etməyən hazır ki, millət vəkillərinin ilkin siyasi mətbuata təqdim olunub. Siyahıdakı deputatların adları belədir. Oqtay Əsədov, Aqil Abbas, Hacı Salayev, Fazil Ağamalı, Eldar İbrahimov, Xan Hüseyin Kazımlı, Elxan Süleymanov, Zeynab Xanlarova, Bəxtiyar Sadıqov, Fəttah Heydərov, Eldar Quliyev, Hadır Əcəbli və digərlərinin adları növbəti ildə parlament seçkilərində iştirak etməyən millət vəkilləri siyasındadır. Parlamentin buraxılması məsələsinə yenidən qayıdacaq hələlik günün digər xəbərlərinə göz gəzirək. Vəkil Şəhla Hümbətovanın vəkillik fəaliyyəti dayandırılıb. Səbəb olaraq, vəkilin məhkəməyə uydurma sübutlar təqdim etməsi göstərilir. Vəkillər kollegiyasının rəyasiyyət heyəti Şəhla Hümbətovanın vəkillik fəaliyyətinin dayandırılması barədə qərar qəbul edib. Vəkillər kollegiyasının rəyasiyyət heyətinin dünənki iclasında bir vətəndaşın şikayət əsasında Şəhla Hümbətovanın qanun pozuntusuna yol verməsi barədə məhkəməyə müraciət olunub. Şəhla Hümbətovanın vəkillik fəaliyyəti məhkəməyə uydurma sübutlar təqdim etdiyi üçün dayandırılıb. Bundan əlavə onun 6 aydan çoxdur ki, vəkillər kollegiyasına
üzvlük haqqı ödənilmədiyi deyilir. Şəhla Hümbətovanın vəkillər kollegiyasına xaric edilməsi ilə bağlı məhkəməyə müraciət olunması barədə qərar qəbul edilib. 12 həftə ərzində Almaniyadan Azərbaycana 300 azərbaycanlı deportasiya olunub. Onlardan çoxu 3-4 nəfərlik ailələrdir. Gələcək günlərdə isə Avropadan Azərbaycana 1385 nəfərin göndəriləcəyi gözlənilir. Son 2 həftə ərzində Almaniyanın Bavariya əyalətindən deportasiya edilən Azərbaycan vətəndaşlarının sayı 300-ə çatıb. Sözü gedən əyalətdən 2 təyyarə reysi ilə Azərbaycana göndərilən sığınacaq istəyi rədd edilənlər, barələrində məhkəmə qərarı olanlar, eyni zamanda uzun illərdir Almaniyada qanunsuz və kimlik məlumatlarını düz təqdim etməyənlər olub. Gecə saatlarında Bavariyada azərbaycanlıların mənzillərinə gedən polis və miqrasiya xidmətinin əməkdaşları deportasiya üçün onları Münhen havalimanına aparıblar. Deportasiya olunan azərbaycanlıların əksəriyyəti 3-4 nəfərlik ailələrdən ibarətdir. Onların arasında könüllü sığınacaq istəyəni geri götürüb Azərbaycana qayıtmaq istəyənlər də olub. Həmin şəxslər Beynəlxalq Miqrasiya Təşkilatının əməkdaşlarının müşahidi ilə havalimanına gətiriliblər. Xatırladaq ki, Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov da yaxın günlərdə Avropada qanunsuz yaşayan daha 1385 nəfərin readmissiyası ilə Azərbaycana qayıdacağının anonsunu vermişdi. Almaniyada isə miqrant alveri məsələsi üzrə məhkəmə prosesləri davam edir. Almaniyada yaşayan mühacir jurnalist Yasif Həsənov miqrant işi üzrə keçirilən məhkəmə proseslərində gördüklərindən yazıb. O deyir ki, hakimi əsas maraqlandıran məsələ Müsavat Partiyasının vəsiqəsinin ayrı faclı tərəfindən verilib-verilməməsidir. Almaniyada miqrant məsələsi üzrə məhkəmə işləri davam edir. Hazırda Almaniyada yaşayan mühacir jurnalist Yasif Həsənov miqrant işi üzrə keçirilən bir məhkəmə prosesi barədə məlumat yayıb. O, sosial mediada yazdığı statusunda bu məsələnin detallarına toxunub, yazıb ki, 2 gün öncə Almaniyada bir nəfər Müsavat və AKM üzvünün miqrant işi üzrə məhkəməsi olub. Hakim əsasən, Müsavat Partiyası AKM onun sədri, üzvləri, vəsiqələri, arayışları haqda suallar verib. Ən çox da hakimi maraqlandıran arayışların neçəyə satılması olub. Hakim mühakimə olan şəxsə ayrı faclı arayışları özü şəxsəmi verir deyə sual verib. Mühakimə olunan şəxsə satanda görməmişəm, ancaq onun xəbəri olmadan bunu heç kim edə bilməz deyə cavab verib. Xatırladaq ki, partiyanın fəal üzvlərindən olmuş Yasif Həsənov Müsavat Partiyasının miqrant alverində, saxta vəsiqə bazarında aktiv olduğunu iddia edən statuslar və müsahibələrlə çıxış edir. Müsavat rəhbərliyi isə ona qarşı bu ittihamları yönəldən hər kəsə münasibətdə olduğu kimi Hüseynova da hücum mövqeyində davranır və onu hakimiyyətin sifarişini həyata keçirməkdə ittiham edir. Qayıdaq yenidən parlamentin buraxılması məsələsinə. Bugünlə bağlı Real Partiyasının sədri İlqar Məmmədov brifing keçirdi. O, parlamentin buraxılmasının gözlənilən olduğunu dedi və 80-90 namizədlə seçkilərə qatılacaqlarını bildirdi. Real Partiyasının sədri İlqar Məmmədov YAP Siyasi Şurasının Milli Məclisin buraxılması və növbədən kənar parlament seçkiləri keçirilməsi qərarı ilə bağlı bugün brifing keçirib. İlqar Məmmədov deyib ki, bu ilin əvvəlində partiya tərəfindən Milli Məclisə 40 min imza təqdim olunmuşdu. Baxmayaraq ki, Milli Məclis bu təklifi Konstitusiyanı pozaraq qəbul etməmişdi və Konstitusiyaya əsasən parlament onsuz da buraxılmalı idi. İlqar Məmmədovun sözlərinə görə həmin vaxt prezidentin buna gücü çatmırdı. İlqar Məmmədov əlavə edib ki, Milli Məclisdə 115 deputat fəaliyyət göstərirdi. Növbədən kənar parlament seçkiləri Azərbaycan üçün mühüm mərhələdir. Bütün partiyaları parlament seçkilərində iştirak etməyə çağırırıq. Özümüz də 80-90 namizədlə iştirak edəcəyik, deyə İlqar Məmmədov bildirib. O, həmçinin Azərbaycanda son illərdə Cumhuriyyətin təməllərinin sarsılmasından da söz açıb bildirib ki, Azərbaycanda bilərəkdən monarxiya quruluşuna keçirilir və bu quruluşun qarşısını almaqdan ötürü qarşıdakı parlament seçkiləri önəmli mərhələlərdən biridir. Əlavə olaraq, o bildirib ki, əsasən, səslərin kim tərəfindən sayılması deyil, vacib olan odur ki, o səslər dinç və konstitusion qaydada meydanlarda qorunacaq. Partiya sədri deyib ki, parlamentin buraxılması islahatın nəticəsi deyil, ümumi gedişatdan yaranan və zamanla yetişən prosesdir.
Prezident maliyyə bazarlarına nəzarət palatasının ləğv edilməsi ilə bağlı sərəncam imzaladı. Palatanın tam səlahiyyətləri və əmlakı Mərkəzi Banka verildi. Prezident İlham Əliyev maliyyə xidmətləri bazarında tənzimləmə və nəzarət sisteminin idarə edilməsinin təkmilləşdirilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikasının maliyyə bazarlarına nəzarət palatası ləğv edilib və Azərbaycan Respublikasının qanunlarında maliyyə bazarlarına nəzarət orqanının müəyyən edilmiş səlahiyyətləri, o cümlədən onun maliyyə xidmətləri bazarında lisenziyalaşdırma, tənzimləmə və nəzarət, investisiyaların və maliyyə xidmətləri istehlakçılarının hüquqlarının qorunması sahəsində vəzifə və hüquqları, habelə əmlakı Azərbaycan Respublikasının Mərkəzi Bankına verilib. Sənədə əsasən, Mərkəzi Bank bir ay müddətində Azərbaycan Respublikasının Mərkəzi Bankı haqda, banklar haqda, bank olmayan kredit təşkilatları haqda, sığorta fəaliyyəti haqda, qiymətli kağızlar bazarı haqda, valyuta tənzimi haqda, qanunlarda və digər qanunvericilik aktlarında zəruri dəyişikliklərin edilməsi barədə təkliflərini hazırlayıb prezidentə təqdim etmək, müvafiq təhvil təslim işlərini həyata keçirməsi üçün bütün zəruri tədbirləri həyata keçirmək tapşırılıb. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Antiterror Mərkəzinin şöbə rəisinin müavini vəzifəsində işləmiş sabiq nazir Eldar Mahmudovun əmsi oğlu və köməkçisi keçmiş polkovnik leytinant Vüqar Mahmudov məhkəmə zalından bugün azadlığa buraxıldı. Bakı Hərbi Məhkəməsində Azərbaycanın sabiq Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun əmsi oğlu Vüqar Mahmudovun cinayət işi üzrə məhkəmə iclası başa çatıb. Məlumata görə, məhkəmənin hökmü ilə Vüqar Mahmudova 2 il müddətinə azadlıqdan məhrum etmə cəzası verilib. O, ibtidai istintaq və məhkəmə istintaqı dövründə həbsdə olduğu üçün cəzası başa çatmış hesab edilib və məhkəmə zalından azadlığa buraxılıb. Hökmlə həmçinin Vüqar Mahmudova məxsus əmlaklar müsaidə olunacaq. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov dekabrın 2-sində və 3-də Azərbaycana səfər edəcək. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi brifinqdə bildirib. O bildirib ki, səfər zamanı Sergey Lavrov Bakıda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə görüşəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.